Salam, əvvəlki dərsimizdən öyrəndik ki, Azərbaycanın ərəblər tərəfindən işğalı başa çatdıqdan və Ərəb-Xəzər müharibələri bitdikdən sonra Cənubi Qafqazda bir müddət sabitlik yarandı. Bu vəziyyət xilafəti Azərbaycanda öz dayaqlarını möhkəmləndirməyə və öz idarə üsulunu yaratmağa imkan verdi. Ərəb işğallarından sonra Azərbaycanda tətbiq olunan vergilər əhalinin vəziyyətinə necə təsir etdi? Bu dövrdə ölkəmizin iqtisadi və siyasi vəziyyəti necə idi? Beləliklə, gəlin birlikdə bu sualların cavabını öyrənməyə başlayaq. Mövzumuz xilafət dövründə idarə etmə, torpaq və vergi siyasəti, inzibati idarəçilik, Sasanilərin idarəçilik sistemini, vergi siyasətini mənimsəyən ərəblər, işğal olunmuş ərazilərdə bütün hakimiyyəti ərəb canişinin əmrin əlində cəmləşdirdilər. Azərbaycan və Qafqazın tabi edilmiş digər bölgələri bir əmirliyə daxil edildi. Əmirliyin iqamətgahı Dəbil şəhərində yerləşirdi. İlk vaxtlar yerli əyanlardan idarəçilikdə geniş istifadə edilirdi. Ancaq 8-ci əsrin əvvəlində xilafət Qafqazın idarə olunmasında dəyişiklik etdi. Bundan sonra yerli məmurlar yavaş-yavaş idarə etmədən uzaqlaşdırıldılar. Tədricən bütün önəmli vəzifələrə ərəblər təyin edildi. Bütün Qafqaz Azərbaycanın cənubu istisna olmaqla ayrıca bir əmirliyə çevrildi. Əmirliyin mərkəzi Dəbildən Bərdəyə köçürüldü. Bütün əmirliklər mahallara bölündü. Bərdədə və digər mühüm strateji əhəmiyyətə malik şəhərlərdə, həmçinin mahal mərkəzlərində ərəb qarnizonları yerləşdirildi. Xəlifənin təyin etdiyi əmir mülki idarəçiliyi həyata keçirməklə bərabər buradakı Ərəb hərbi qüvvələrinə də komandanlıq edirdi. Xilafətin Azərbaycanda möhkəmlənmə cəhdləri. Ərəblər Azərbaycanda əsasən də Xəzər sahili vilayətlərdə möhkəmlənməyə xüsusi diqqət yetirirdilər. Xilafət Xəzəryanı bölgələrdə yaşayan əhali içərisində ciddi cəhdlə İslamı yayır, müqavimət göstərənləri xilafət hüdudlarından kənarlaşdırırdı. Buna səbəb Ərəb-Xəzər müharibələrinin taleyinin Qafqazda həll olunması ilə bağlı idi. Köçürmə siyasəti. Xilafət Azərbaycanda mövqeyini möhkəmləndirmək üçün köçürmə siyasətindən fəal istifadə edirdi. Xilafət qoşunları Azərbaycanı tutduqdan sonra Kufə, Bəsrə və Suriyadan ərəb tayfalarını ölkəmizə köçürdü. Dərbənd, Bərdə, Beyləqan, Dəbil, Tiflis, Ərdəbil, Təbriz və digər strateji əhəmiyyətli şəhərlərdə ərəb hərbi dəstələri yerləşdirildi. Bu şəhərlərdə yerli əhalinin hesabına saxlanılan xüsusi hərbi məskənlər, rabatlar yaradıldı. Köçürmə siyasətinin əsas məqsədi hərbi strateji əhəmiyyətli olan bölgələrdə və qalalarda xilafətin hakimiyyətini möhkəmləndirmək, etnik dayaq yaratmaq, Xəzər xaqanlığının hücumlarının qarşısını almaq üçün sərhədlərin mühafizəsini yaxşılaşdırmaq idi. 8-ci əsrin sonunda Ərəb-Xəzər müharibələri tam başa çatdıqdan sonra ərəblərin Azərbaycana köçürülməsi dayandırıldı. Ərəblərin Azərbaycana kütləvi köçürülməsinin mühüm nəticəsi ölkəmizdə İslamın qəti möhkəmlənməsi oldu. Ölkəmizə köçürülən ərəb ailələri isə sonrakı dövrdə yerli türk əhali ilə qaynayıb qarışdılar. Torpaq sahibliyi. Ərəb ağalığı dövründə Azərbaycanda torpaq sahibliyinin 5 əsas forması var idi. Divan, dövlət, xəlifə torpaqları əsas yer tuturdu və gəliri birbaşa dövlət xəzinəsinə daxil olurdu. Dövlətə xidmətə, əsasən də hərbi qulluğa görə verilən torpaqlar iqta adlanırdı. İqtanın iki forması var idi. Bağışlanan iqta nəsildən nəslə keçirdi. İcarə edilən iqta isə şərt idi. Yerli feodalların irsi torpaqları mülk, sahibi malik adlanırdı. Vəqf, dini idarələrin, məscid və pirlərin ixtiyarında olan torpaqlar idi. Vəqf icarəyə verilirdi, lakin onu satmaq, bağışlamaq olmazdı. İcma, cəmaat torpaqları idi. Vergilərin əsas ağırlığı kəndlərin becərdiyi bu torpaqların üzərinə düşürdü. Vergi və mükəlləfiyyətlər. Ərəb xilafəti Sasani dövlətinin vergi sistemini qismən dəyişiklik etməklə qüvvədə saxladı. Lakin ilk xəlifələr dövründə Sasanilər dövründən fərqli olaraq vergilər xeyli yüngül idi. Əsas vergi xərac, torpaq, məhsul vergisi idi. Xristianlardan və yahudilərdən cizyə, can vergisi alınırdı. Müsəlman əhali həmçinin yeni əldə edilmiş daşdan əmlaka və hərbi qənimətə görə xüms,
Ehtiyac içində olan müsəlmanların xeyrinə zəkat adlı vergi və rüsumlar ödəməli idi. Xilafətdə islahatlar. Xəlifə Əli vergi sahəsində ədalətli islahat keçirdi. Əkilməyən torpaqlardan xərac alınmasını dayandırdı. Əməvilər sülaləsinin dövründə isə vergilər artırıldı. 725-ci ildə əhali və əmlakı siyahıya alındı. Meyvə bağları, sənətkar emalatxanaları üzərinə əlavə vergilər qoyuldu. 8-ci əsrin ortalarında Abbasilər sülaləsi hakimiyyətə gəldikdən sonra vergilərin miqdarı yenidən artırıldı. Həm də Sasani dövründə olduğu kimi xərac məhsula görə deyil, torpaq sahəsinə görə toplanmağa başlandı. Bu dövrdə vergiləri ödəyə bilməyənlərin hətta övladlarını qula çevirirdilər. İndi isə öyrəndiyimiz mövzunu qısa şəkildə yada salaq. Azərbaycanın da daxil olduğu xilafətin Qafqaz əmirliyinin iqamətgahı Dəbil şəhəri idi. Xilafət Azərbaycanda mövqeyini möhkəmləndirmək üçün köçürmə siyasətindən fəal istifadə edirdi. Böyük şəhərlərdə yerli əhalinin hesabına saxlanılan xüsusi hərbi məskənlər, rabatlar adlanırdı. Ərəb ağalığı dövründə Azərbaycanda torpaq sahibliyinin 5 əsas forması var idi. Ərəb xilafəti Sasani dövlətinin vergi sistemini qismən dəyişiklik etməklə qüvvədə saxladı. Xristianlardan və yahudilərdən cizye adlanan can vergisi alınırdı. Xəlifə Əli vergi sahəsində ədalətli islahat keçirmişdi. 725-ci ildə xilafətdə əhali və onların əmlakı siyahıya alınmışdı. Abbasilər dövründə vergiləri ödəyə bilməyənlərin övladlarını qula çevirirdilər. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənə dək.